Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə məktub göndərib. Prezident və Azərbaycan xalqının müstəqillik günü münasibəti ilə Amerika xalqı adından təbrik edib. Azərbaycan Avropa və dünya bazarlarının təhlükəsizliyinin təmin olunması, sabitləşməsində önəmli rol oynayır. Azərbaycanın Ukraynanın suverenliyinə dəstəyi, hətta Ukraynaya göstərdiyi humanitar və enerji sahəsində yardımı vacib ismar iş verir. Biz həmçinin sizin terrorizmə qarşı qlobal mübarizəyə verdiyiniz əhəmiyyətli töhfələrinizi təqdir edirik. İndi Cənubi Qafqazda davamlı sülhün ailə olmaq üçün mühüm imkana bəslənən ümid zamanıdır. Amerika Birləşmiş Ştatları bütün Qafqaz və Transxəzər regionunun çiçəklənməsinə imkan verəcək Azərbaycanla Ermənistan arasında diplomatik təmasların intensivləşdirilməsinə və Azərbaycanın iqtisadi, nəqliyyat, insanlararası əlaqələrinin qurulmasına kömək etməyə hazırdır. Biz Azərbaycanı bütün azər Azərbaycan vaşanların hüquq və fundamental azadlıqlarını qoruyan demokratik idarəetmə və islahatlar istiqamətində məqsədyönlü addımlar atmağa dəvət edirik deyə məktubda qeyd olunub.